Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Bugün sizlərə belə bir gözəl, şəxsi yaşam məqsədi üçün inşa edilən, yaşayışlı və tam kupçalı, yəni evin də torpağın da kupçası olan ideal bir ərazidə, həqiqətən də çox gözəl bir yerdə yerləşən, 2 mərtəbəli, 4 otaqlı, təmirli həyət evini sizə təqdim edirəm, dəyərli izləyicilərimiz. Baxın, belə bir bura həm qaraj, həm BST məqsədi ilə düzəldilmiş bir hissəsidir. Əl kaletka qapısı baxın buradadır. Maşın üçün ayrılan darvaza baxın buradadır. Həyətdə bu hissədə yaşıllandırmadır. Bu hissədə bağ hissəsi ayrılıb. 2 sotdan artıqdır. Haradasa 2.3 sot torpaq sahəsində inşa edilib. Yolu qapıyacan asfalt Masazır qəsəbəsində. Masazırın deyə bilərəm ki, yəni yaşayış üçün ən ideal bir ərazidir. Əliyəllahid heykəlinə yaxın, Qurtuluş 93-ə yaxın bir ərazidə yerləşir. Yəni, bu ərazini bilənlər bilir ki, burada yaşayış üçün hər bir şəraiti var. Ətrafda bütün evlər villa üslubunda inşa edilmiş həyət evləridir. Ev dəyərli izləyicilər, kürsülü evdir, kürsü arxadandır. Burada həyətində sanitar qovşağı yerləşir, əl kaletka qapısı və maşın üçün ayrılan darvaza. Bir daha qeyd edim, tam kupçalı, təmirli, yaşayışlı, şəxsi ev axtaran alıcılar üçün ideal bir yerdir. Mərkəzi prospekt ana yolla da arası 100 metr olar ya olmaz. Qapıyacan da asfalt və yaşayış üçün zəruri olan bütün obyektlərlə təchiz olunmuşdur. Deməli, dəyərli izləyicilər, giriş hissəsi baxın belədir. Evə daxil olduqda belə bir burada kiçik foye, paltar şkafı, ayaqqabı şkafı burada yığılıb. Evdə istifadə olunan bütün təmir tikinti materialları yüksək səviyyəli, keyfiyyətli tikinti materiallarına istifadə olunub. Belə bir qonaq otağı var. İstilik sistemi kombi vasitəsilədir. Bu hissədə yerləşir evin sanuzel sanitar qovşağı. Baxın, belə bir sanuzel sanitar qovşağı var. Mərtəbə arası manayit betondur. Bu hissədə yerləşir evin mətbəx hissəsi. İnterneti, telefonu, qazı, suyu, işığı, kanalizasiyası, kupçası, hər bir şəraiti var. Yerləşmə yeri də masazırın ən ideal bir yeridir. Damofonuna kimi var. Deməli, dəyərli izləyicilər, ikinci mərtəbəni qalxdıqda belə bir foye, solda yerləşir eyvan. Bu hissədə yerləşir evin belə bir yataq otağı. Deməli, bu hissədə yerləşir evin böyük yataq otağı və üçüncü yataq otağı. Qiyməti 150 min manatdır, sənəd kupçadır. Zəng vurub dolğun məlumat əldə edə bilərsiniz.